Ötən gün qanunsuz erməni silahlı qruplaşmaları Ağdamda Azərsel əməkdaşına atəş açıb. Sosial şəbəkələrdə yayılan məlumatlara görə hadisə bugün Ağdamın işğaldan azad edilmiş 7 Xırman adlanan ərazisində qeyd alınıb. Belə ki, ərazidə peşə fəaliyyəti ilə məşğul olan 1993-cü il təvəllüdlü Bakı şəhər sakini Rəhimli Anar Məhəmmədoğlu erməni silahlıları tərəfindən atəşə tutulub. Nəticədə o qolundan güllə yarası alıb. Yaralı xəstəxanaya çatdırılıb. Onun həyatı təhlükəsinin olmadığı bildirilib.